Aleyke bir şükür. Fe inne ma'hu ziyade. Hadis budur. Şükür elə neymətün artsın. Əlində olanın şükür elə artsın. Artsın, çoxalsın. Azla başlayır hər şey, azla. O biri gəldi, imamlardan birinin yanında dərdim var, müşkülüm var, çətinliyim var. İmam baxdı ona, qayıtdı, üzüm yirdi, çıxartdı bir dənə dənə üzümü verdi ona. Bir baxdı buna, neyinirəm bunu mən? Mən sənə deyirəm, dərdim var, müşkülüm var, üzüm dənəsi versin. Götürdü, baxın. Dinlədi, imamdan uzaqlaşdı, çıxdı, getdi. Düz iş görmədi də. Başqası gəldi, başqası da gələndə nəsə dərdi var idi, onu kömək istəyəndə imam bir dənə də onun dənə üzümü verdi, buyur yiyin bunu. O götürdü de, Elhamdülillahillazi razaqana biyədikə. Allah sənə həmd edirəm, imamın əli ilə məni ruziləndirdin, imamın əlindən götürdüm o neyməti qoydum ağzıma. Bunun baxışına bax, o baxışına bax. Bunu sənə kim verib? İmam əli ilə sənə bir neymət. İmam bunu deyəndə dedi, maşallah, maşallah. Çıxartdı bir dənə üzümün salxımını verdi. Onu da götürəndə həmən şükür elədi. Həmən şükür eləyəndən sonra imam dedi, ona gətirin, filan pulu verin. Bir dənə də şükür elədi. İmam dedi, filan şeyi gətirin, verin. Neçə dəfə davam elədi. Axırda dayandı. O dayanmasaydı, imam dayanmayacaqdı. Hər şey o xırdadan başladı. Baba, baba, bir dənə üzüm dənəsi var, üzüm dənəsinə olan şükürdən başladı. Xırda şeylərlə başlayır həyat.